Kadı da tanrı gelsin, onsa durmur. Neyimizə lazım? Ama sen kişi olsaydın bara, huy o eve girerdin. Huy o hərəkətlər eləyərdin. Sen buradan dərk elə ki, dostlarımı tanıdım. Petuq yerine koyan dostlarımı tanıdı. Hə? Sen ne kadar desen de ben kişiyim, senin etrafındakiler sana petuq gözünde görürler. Başa düştün, bu sözümden istir, kim incir, kim incirmesin, özü bilər. Senin kanında kişilik, kişi kimi video olsaydı, sen ne o eve girə bilərdin, ne hərəkətlər eləyə bilərdin. Deyilənə görə ya, yani. Deyilənə görə ki, xasiyyət belədir. Başa düştün. Səni üzvə gülə-gülə səni alçaldırlar. Amma mən səni üstübə qışqırıb. Dost həmişə düzün deyər. Acı danışar, amma insanı doz düz yola çəkər. Üzvə gülüb, üzvə gülüb. Sən şey eləmədim. Mən. Sənlə dostluq elədim mən. Petuqluğumu unutturdum mən. Amma yanındakılar təsdiqdir ki, sən petuqsan. Hansı oğlan qiriyyətinə sıxışdırar ki, oğlan girsin sevgisinin evinə, qucaqlayıb ondan video çəksin. Deməli, səni petuq yerdə qoyur da. Bunu başa düşməmsən, hələ. Əgər durub deyirsən, dostum belə, dostum elə, boynuva alırsan ki, petuqsan onda. Ged işinlə məşğul ol. Uşağıma dediyin sözləri də üzr istəyərsən. Gözləyirəm üzrüvü. Yaxşı, özünə hörmət edən izləyici kütləsi də, izləyicilər də gedər sənə ağzıma gələn deyər ki, niyə uşağa qarğış edirsən. Mən pisəm, 4 yaşında uşağın nə günahı var? Ayıb deyil, uşağına qarğış edirsən. Cındır. Belə qudurdun sən?